Din uğrunda, vətən uğrunda, başda Kərbəla şəhidləri, Seyyid-i Şühəda İmam Hüseyn əleyhissalam yarı ənsarı olmaqla Qarabağımızın azadlığı uğrunda canlarını fəda vermiş şəhidlərimizin ruhlarını salavatla yad edək. Sonuncu salavatımız zamana imamı, ahamız İmam-ı Zaman əleyhissalamın zuhurunun təcilinə, bizlərin xəta nöqsan günahlarımızın bağışlanıb bu həzrətin zuhurunda dəyərli, layiqli iştirakçı olmamızdan ötürü salavatı çəkdik. Əuzu billahi minəş-şeytanir-racim. Bismillahir-rahmanir-rahim və bihi nəstəin. Qalal-hakim fi muhkami kitabihil-kerim. Əuzu billahi minəş-şeytanir-racim. Ya eyyuhallazina amanu la yasqar qawmun min qawmin asa an yakunu khayran minhum. Və la nisa'un min nisa'in asa an yakunna khayran minhunna. ولا تلمزوا انفسكم ولا تنابذوا بالالقاب بئس الاسم الفسوق بعد الايمان ومن لم يتب فاولئك هم الظالمون صدق الله العلي العظيم Peyğəmbər alı peyğəmbərə salavatı çəkdik. Allahumma salli ala Muhammed. Allahın salamı olsun siz, əziz, dəyərli, möhtərəm məscidimizin əhlinə, səsimizi eşidən, bizi izləyən hər kəsə. Allahdan diləyək, Allah bu mühərrəm ayının, bu matəm, əza ayının ilk mühərrəm ayında olan cüməmizi Allah istədiyi kimi keçirənlərdən qərar verək. Allah bu ayın və bu cümə gününün hörmətinə etdiyimiz duaları, qıldığımız namazları, qəlbimizin dərinliyində olan hacətləri rəva eləsin inşallah. Bəli, bildiyimiz kimi məhərrəmlik ayında bizim matəm məclislərimiz, əza məclislərimiz adətən axşam olur. Çünki günün çağları əksər insanlar işləyirlər, işlə əlaqədar məscidə gələ bilmirlər. O səbəbdən çox deyərdim elə ölkənin bütün məscidlərində bu əzadarlıq hissəsi günüzə nisbətdə axşam saatlarında, məğrib azanından sonra daha çoxluq təşkil edir və hər axşam olduğu kimi Allah ömürdən vəfa qılsa bu axşamda məscidimizdə əza məclisi keçiriləcək deyə biz cümə xütbəsini biraz həm xülasə edəcəyik, çünki axşamda söhbətlərimiz olur elə eyni kəndin, eyni qəsəbənin sakinləriyik deyə. Bəli, bildiyimiz kimi İmam Hüseyn əleyhissalamın yaru ənsarının şəhadətinin il dönümündəyik. Hicri qəməri təqviminin yeni ayındayıq. Milad təqvimi ilə ilin ilk ayı yanvar ayı hesablanır. Amma hicri qəməri təqvimi ilə, hicri təqvimi ilə ilin ilk ayı məhərrəm ayı hesab edilir. Yəni 1445-dən artıq keçid almışıq 1446-cı ilə. Və ənənəvi olaraq söhbətlər var. Məsələn, mübarək Ramazan ayında Ramazan ayının hökmlərindən danışarlar, Ramazan ayının fəzilətindən, Quranın oxunma savab və bu istiqamətdədirsə, Məhərrəm ayındasa istər cümə söhbətlərində, istər əza məclislərində məhz Kərbəlanın mahiyyəti, onun insanlara, dünyaya verdiyi mesajlar analiz və təhlil edilir. Bildiyimiz kimi İmam Hüseyn əleyhissalam bir məzhəbin deyil. Yəni onu biz təkcə Cəfəri məzhəbinə, Şiə məzhəbinə aid edək, yox. Bu nə Şiənindir,
nə sünnünündür, nə digərinindir. Bu, bəşəriyyətindir. Yəni, bu seçimlər əslində müsəlmanlar arasında ayrı seçilikdən və vahid toplumun gücünün zəiflənməsi üçün müəyyən atılan addımlardır. Yəni, səmimi etiraf edək, bu barmaqların hər birinin özü-özlüyündə gücü var. Baş barmağında, şəhadət barmağında, orta barmağında və s. Hər bir barmağın. Amma nə qədər gücü olsa, bu barmaqlar bir yerə yığışanda yumruq zərbəsi yaranır. Yəni, əsl həqiqətdə biz müsəlmanların o vəhdəti, birliyi olmalı. Əgər baxmış olsaq, dünya çapında, məsələn, çox savaşlar olub, çox xalqlar arası, millətlər arası müharibələr olub. Amma Kərbəla hadisəsi çox az sayda olmasına rəğmən, dünya çapında olan savaşlar sırasında yazılır və qalır. Çünki orada az bir toplumun, yəni müqayisə edilməyəcək çox topluma qarşı savaşıydı və nəyin uğrunda? Haqqın, ədalətin. Məhz baxsaq, dünya liderləri azadlıq hərəkatında bir çoxları, biz bu söhbətləri Tasua və Aşura söhbətlərində daha çox yer ayıracaq, amma yeri gəlmişkən bunu da qeyd etmək istəyirik. Məsələn, Hindistanın xilaskarı olan Mahat Maqandi kimi dünya şöhrətli bir lider, rəhbər, o öz çıxışlarında vurğulayırdı ki, mən böyük qələbəmi, böyük uğrumu İmam Hüseyn məktəbindən, Aşura məktəbindən əldə etmişəm. Çünki az bir toplumun yüksək əzm və iradəsi nəticəsində çox bir topluma qələbə çaldığını mən orada görmüşəm və oradan mənim bu ruhum qaynaqlanıb. Qurani Kərimdə Uca Rəbbimiz buyurur ki, nə çox bir az dəstə, nə çox bir çox görünən dəstəyə qələbə çaldı. Bütün izzət, qüdrət Allaha məxsusdur. وَلِلَّهِ الْعِزَّةُ جَمِيعًا Bütün güc, qüvvət Allaha məxsusdur. لَا حَوْلَ وَلَا قُوَّةَ إِلَّا بِاللَّهِ الْعَلِيِّ الْعَظِيمِ Dara düşəndə, ürəyin sıxılanda, bir haqsızlığa, ədalətsizliyə uğrayanda bu zikri çox elə. La havle və la quvvətə illə billah qısa hissəsidir. La havle və la quvvətə illə billahil aliyyil azim tam ifadədir. Uca və əzəmətli Allahın hövl və qüvvəsindən, güc və qüvvəsindən üstün bir güc qüvvə ola bilməz. Çünki Allah kiçik bir güclə özünü böyük güc salanları, özünü böyük güc, qüvvə hiss edənləri məğlub etməyi Qurani Kərimdə açıq-aşkar müxtəlif qövmlərdə bizə nümunələr, örnəklər verib. Və baxsaq, İmam Hüseyn əleyhissalamın da hərəkatı həmin o hadisələrin ilə birincisi və bəlkə öndə gedənidir. Bir tarixi eşidibsiz, bilirsiniz, amma mövzuya uyğundur deyə Əl-Kəlamı Yəcürrül-Kəlam söz-sözü çəkdi deyə bunu qeyd edirəm. Tarixdə Nəmrudlar olub, Şəddadlar olub, Hamanlar olub, Qarunlar olub, Fironlar olub. O Firon ki, Ənə Rabbukumul Əla, mən sizin ən böyük Allahuzam deyə iddia edirdi. Yəni, bəşər gör, bir yerə gəlib çatıb ki, artıq Allahlıq iddiası edir. Ayət-i şərifədə var, bir yerə insan gəlib çatır ki, öz Rəbbindən müstəğni, ehtiyatsız olur. Elə bilir ki, bütün güc, qüvvət, hər şey məndəndir. Aman o gündən ki, Allah bizi nə pulla, nə vəzifə ilə, nə güclə, nə də çevrəmizdəki dostlar, qardaş, qohum, qəbilə, tayfanın böyüklüyünə görə o cəhətdən azdırmasın. Çünki insan müəyyən mərhələdən sonra özünün güc, qüvvə
sahibinin söz sahibi olduğunu sanır. Nəmrud ta qəsri dillər əzbəri, sarayı, əsgərləri, ordusu. Amma Nəmrudun ölümün bilirsiniz də, bir milçəyin vasitəsilə. Otağında bir milçək, qəsrində, sarayında, taxtında, tacında, qapıdısında da gözətçilər dayanıb. İcazəsiz kimsə içəri keçə bilməz. Bir milçək burnundan girir və ölüm səbəbi, hətta o sonrakı nəsillərə, ümmətə örnək olsun deyə əlində əsa ayaq üstə olduğu kimi də Allah onu o cür saxlayır. Orada olan, qapıda olan gözətçilər, nəzarətçilər ara sıra hərdən bir baxarmışlar, bu ayaq üstədir, əlində də əsa, cürət eləyib yaxınlaşa bilmirmişlər. Bir müddət, uzun müddətdən sonra, zaman keçimindən sonra artıq görüblər, yəni hərəkət eləmir yerində, elə olduğu kimi qalıb və yaxınlaşanda görürlər ki, elə əsası əlində ayaq üstə canını tapşırıb. وَلِلَّهِ الْعِزَّةُ جَمِيعًا Ayət-i şərifədir. Bütün güc, qüvvət, qüdrət Allaha məxsusdur. Allahlıq iddiasında olanlar, yeraltı, yerüstü sərvətlərin sahibi özünü sananları bir, halbuki milçə bir zərbə, azacıq zərbə kifayət edir ki, onu öldürəsən. Amma dünyaya meydan oxuyanın ölüm səbəbi kimi göstərilir. Ona görə doğrudan da bütün güc, qüvvət, qüdrət Allaha məxsusdur. Hər nə elədin, Allaha təvəkkül elə. Mənim gücüm, mənim qüdrətim yox, hər nəyim varsa və mən yətəvəkkəl aləllah fəhüvə həsbuh. Ayət-i şərifədə bu ayə keçir ki, hər kəs bütün işini Allaha həval eləyə, Allahı öz işində vəkil tuta, təvəkkül nə deməkdir? Məsələn, bizim elə hüquqi müstəvidə belə baxsaq, öz işlərimizi aşıra bilmədikdə, hüquqi baxımdan öz haqlarımızı müdafiə edə bilmədikdə vəkil tuturuq. O vəkil nə edir? Bizim işləri, bizim haqları bərpa eləyir, bizim özümüzü müdafiə eləyə bilmədiyimizi, sözümüzü tərəfə keçirə bilmədiyimiz və yaxud da lazımı qayda qanunlara, çərçiviyə uyğun ona ifadə edə bilmədiyimiz halda bizim tərəfimizdən vəkil o işləri görür. İndi təsəvvür elə, sən bütün işlərində Allahı öz vəkilin biləsən. Allah sənin vəkilin ola, orada həll olmayan iş və yaxud da mani olarmı? Xeyr. O nöqtəyi nəzərdən İmam Hüseyn əleyhissalam da bu işində Allaha təvəkkül edərək bu addımı atdı. Və ola bilər, görünəni budur ki, məsələn, 72 şühədaçı deyirlər, əsir düşənlər də olub, oradan meydanı tərk edib qaydanlar da olub. Yəni, az bir topluma qarşı ən az yazan 120 mindən başlayır. Yuxarı rəqəmlərlə işim yox, 28 mində və s. Yəni, 120 min və ya 128 min bu ikidən aşağı qeyd olun. Üstləri var ki, aşağısı yoxdur. Amma sonda bu günləri biz baxsaq, İmam Hüseyn əleyhissalamın adına əgər məclislər qurulursa, əgər onun adı insanların, az yaşlıların belə qəlbində bir hərarət oyadıbsa, bu məhz Allahın o ayət-i şərifədə dediyi kimi az bir dəstənin çox bir dəstəyə qələbəsinin təzahürüdür. Və bizlər də hər il ənənəvi olaraq İmam Hüseyn əleyhissalamın və Yaru Ənsarının şəhidlərinin anım məclislərini qeyd edirik və bunu hər dəfə vurğulamağı özümüzə borc bilirik və bunu bütün adiyyəti orqanlar da, bütün hər kəs 7-dən 77-yə bilir ki, bizim
Allah istər 1-ci Qarabağ müharibəsində olan şəhidlərimizə, istər 2016 aprel döyüşləri və bugünlər bildiyimiz kimi həm də Tovuz hadisəsində olan şəhidlərimizin anım günüdür, il dönümüdür. Məhz elə Tovuz hadisələrində şəhid olanlarımız və onun ardıca böyük zəfərimiz, böyük qələbəmiz, 44 günlük zəfər qələbəmizdə olan bu igid, cəsur, qəhrəman şəhidlərimiz və son lokal antiterror nəticəsində sentyabr hadisələri ki, hər kəsə bəllidir, o hadisələr unudulmaz tariximizdir, bizim şanlı zəfərimiz, şanlı tariximizdir ki, biz məhz həmin hadisələrdə xüsusilə Allah boynuma minnət qoyaraq özüm də ilə sentyabrın 29-undan ta böyük zəfərimizi əldə etdikdən sonra belə Füzulinin Əhmədbəyli kəndindən ta Şuşaya qədər, yəni şəhidlərimizin həmi yuğulub kəfən edilməsində, həmi cənazə namazlarının qılınmasında, həmi onların təxliyə edilməsində Allah boynumuza minnət qoyaraq məhz elə Füzulinin Əhmədbəyli kəndində bir 800-dən artıq şəhidimizin elə xüsulünün, kəfəninin edilməsində iştirak etmişik. Mən orada və orada olan əzizlərimiz, aramızda olan qazilərimiz belə bilir ki, orada məhz elə Ləbbeykə ya Hüseyn deyərək biz o şanlı zəfərimizi əldə etməkdə bizim elə bu məsciddə böyüyüb ya Hüseyn deyən övladlarımızın da payı var. Bunu danmaq olmaz, inkar etmək olmaz. Məhz elə şəhadət məktəbinin də bir növrəsi, özlü təməli məhz İmam Hüseyn əleyhissalamın məktəbindən qaynaqlanır. O nöqtəyi nəzərdən Allah bütün şəhidlərimizə xüsusilə il dönümü olan Tovuz hadisəsində şəhid olan bütün şəhidlərimizə rəhmət eləsin. Allah onların ruhlarını bizə duası eləsin və şəhidlər sərvəri İmam Hüseyn əleyhissalama qonaq eləsin. Bəli, möhtərəm müsəlmanlar, əziz möminlər, məscidimizin əhli, bizi izləyən, səsimizi eşidən hər kəs. İmam Hüseyn əleyhissalamın məktəbi yaşayır və yaşayacaq, bizdən öncə olub, indi var və bizdən sonra da olacaq. Amma yetər ki, hər kəs olduğu yaşında, dövründə, zamanında Əhl-i Beyt əleyhimussalamlara verə biləcəyi töhfəni verə bilsin. Onlara bir bəndəlik istər mənəvi baxımdan, istər ictimai baxımdan öz töhfəsini versin. Çünki ayət-i şərifə var Qur'an-ı Kerimdə Yəvmə lətusəlunnə ənin nəimmə. Mənası budur ki, qiyamət günü Allah sizə verdiyi o böyük nemətlərdən sorğu-sual eləyəcək, hesab-kitab edəcək. Naim, əzəmətli, böyük nemətlərə deyərlər. Biri İmam Cəfər Sadıq əleyhissalamdan ravi hədis nəql eləyən soruşur ki, Ya Seyyidəna, ya Mövlana, bu ayət-i şərifədən məqsəd nədir? Böyük nimət deyəndə. Axı bu, adətən biz Allahın ruzu süfrəsinin kənarında eləşmişik də bu dünyada. Elə bil sənin evə qonaq gəlib. Qonaq süfrənin üzərində olan taamları yeyib, içib, süfrədə nələr var, Allah halal etdiyi nimətdən, ruzudan qidalanıb. İndi durub gedmək istəyir. Sən qapının ağzında dayanıb soruşursan, məsələn də, neçə istəkan su içdin, məsələn, nə qədər yedin, çörək nə qədər, bu axı ədəb kriteriyalarına, yəni dərindən düşünəndə heç kəs bunu sən eləməzsən, mən eləmərəm. Bəs o verdiyi nimətlərdən ki, sorğu olunacaq, ondan məqsəd nədir? İmam əleyhissalam buyurdu ki, nəhnül əyimmə, o böyük nimətlərdən məqsəd biz məsumlarıq, biz imamlarıq, Allah bizi sizə nemət olaraq verib.
qiyamət günü soruşacaq ki, bu neyməti necə dəyərləndirdiniz? Siz bu neyməti necə qəbul edib, mərifət yetirib haqqını əda elədiniz? O səbəbdən Əhl-i Beyt əleyhimus salamların hər biri nurdur və ilahi nurdan qaynaqlanır və onlar müəllimləri, ustadları olmayan bir müəllimdilər. Onlar ilahi nura vəsil olduqlarından onların elmi bitməz, tükənməz, bəhrun la yunzəh deyərlər. Yəni, dibi görsənməyən dəniz, dərya. Yəni, o qəvvas, o dalğıc nə qədər gedir, amma onun dibinə çata bilmir. Odur ki, İmam Əli əleyhissalam iddia edərdi ki, İnni ərafı bituruqı səmai min turqil ərz. Mən göyün yollarına, yerin yollarından yaxşı bələdəm. Fə inni indi ilmul əvvəlinə və ilmul axirin. Keçmişdə və gələcəkdə olan bütün elmlər mənim sinəmdədir. Nəyin barəsində istəyirsiniz, məndən xəbər alın. Yəni, bunlar belə bir elmə, belə bir sözün həqiqi mənasında dərinliyə, zənginliyə sahib olan məsumlar idi. Və o məsumlardan biri də bizim üçün elə bu haqq ədalət uğrunda, elə İslam dininin yaşanması uğrunda dualarda var. İmam Hüseyn əleyhissalamın öz dilindəndir, vəsiyyətlərindən deyir, mən çıxmadım öz cəddim Rəsulullahın torpağından. Çünki Mədinədən Məkkiyə, Məkkədən də Kərbəlaya yollandı. Həc başa çatmamış, əmsi oğlu Müslim ibn-i Əqilin Kufədə şəhadət xəbəri imama çatır və imam Məkkəni tərk eləyir. Bilir ki, Yəzid əleyhillənə vəl əzab ordu toplayıb gəlir imamın üstə. İmam əleyhissalam o Bələd surəsində var. Biz bu şəhəri əmniyyətli şəhər qərar verdik. Bələdül əmin, əmniyyətli. Buyurdu ki, bu bir şəhərdir ki, burada qan tökülməz. Əgər imamın məqsədi dava dalaş idisə, elə onlar oradan çıxıb Şamdan, Kufədən Məkkəyə gələnə qədər Məkkə müsəlmanlarını ora dünyadan müxtəlif coğrafi qütbülərdən yığışan müsəlmanları psixoloji baxımdan hazırlayardı və İmam əleyhissalam özünə böyük bir ordu düzəldib Yəzid əleyhillənə vəl əzaba qarşı müharibə aparardı. Amma dedi, bu şəhər əmniyyətli şəhərdir, bu şəhərdə qan tökülməz. Və bir də harda görünüb ki, insan o taxt-tac uğrunda körpə balasından keçə. Yəni, bu məlum məsələdir ki, bu taxt-tac uğrunda bunu eləməzsən. Məhz burada İmam əleyhissalam buyurur ki, mən cəddim Rəsulullahın torpağından çıxıram, əmr-i bir məruf edəm, insanları yaxşılığa dəvət edəm və pislikdən onları çəkindirəm. Yəni, Kərbəla hadisəsindən biz neçə notlar, mesajlar ki alırıq, onlardan da biri yaxşılığa dəvət və pislikdənsə insanları çəkindirmək. Bir sözlə, Əhl-i Beyt əleyhimus salamların hansına baxmış olsaq, insanlığa dəyərdən söhbət gedir. Ola bilər müsəlman olmasın. Amma varlığa dəyər, varlığa hörmət, varlığa qiymət, bu insani dəyərlərə dəyər vermək həm səni insanların yanında, həm də Allah yanında möhtəbər, möhtərəm və möhtəbər bir insana çevirəcək, bir şəxsiyyətə çevirəcək. Ona görə çalışın Əhl-i Beyt əleyhimussalamların əxlaqlarından özümüzə pay götürək. Onların əxlaqı ilə əxlaqlana. Baxın, məscidimiz elə İmam Həsən əleyhissalamın adına olan məsciddir. Allah bu məscidin ilk günündən bugünə qədər inşasında, təmir bərpa işində, son
bu 7 ay ərzində 8-ci ay keçib köklü əsaslı təmir bərpa işində maddi, mənəvi, fiziki bizə dəstək olan, hal-hazırda hələ də o maddi dəstək davam etməkdədir, qardaşlarımız, yaxınlar bilirlər. Allah bu işdə bizə yardım olan hər kəsə dünya və uqbada yardımcı olsun inşallah. Baxın, İmam Həsən əleyhissalamın səbrinə. Əgər səbirdə nümunə istəsən, bilirsiniz, Muaviyə əleyhillənə vəl əzabla İmam Həsən əleyhissalam sülh imzaladı. Yəni, belə deyək, 10 illik könüllü olaraq xilafətdə indiki dillədisi hökuməti təhvil verdi Muaviyə əleyhilləniyə. Bəzi ilə imamın ətrafında olanlar, yaxınlar imamı bu işinə görə qınadılar. Amma əgər dərindən düşünsə ki, imam itaəti vacib olan şəxsiyyət, İmam Həsən əleyhissalam o şəxsdir ki, behiş cavanlarının ağası, o şəxsdir ki, o məhcidə daxil olanda Peyğəmbər sallallahu aleyhi və alihi və səlləm sözünü, xütbəsini kəsib onun qabağına gedərdi. O şəxsdir ki, üç dəfə Allah yolunda malını sıfırlayıb, ta malın sıfırlanması bunun izahatı yoxdur da. O şəxsdir ki, 24 ya bəzi hədislərdə 25 dəfə həccə piyada müşərrəf olub. Gedib, o şəxsdir ki, Peyğəmbər salavatullah namaz qılanda o uşaq görərsən babanın, atanın, ananın o körpə vaxtı səcdiyə gedəndə belinə xoşlayar minmək uşağın o fitrətində var da o gözəllik. Peyğəmbər salavatullahın kürəyinə çıxanda səcdəni o qədər uzadardı ki, İmam Həsən əleyhissalam öz könül xoşluğu ilə düşdü. Yəni, belə bir şəxs dövrün imamı, Peyğəmbər balası, imam balası və özü imam, bəzi möminlər bilirsinizmi, imamın bu hərəkətinə görə ona necə salam verirdilər? Əs-səlamu aleykə ya muzilləl müminin, salam olsun möminləri xar eləyən kişiyə. Gör, bir imama belə salam verilə, imam qəlbi dərd ağlayar, ürəyi nə halə düşər. Amma imam onlara heç vaxtı ağır cavab vermirdi. Tarixdə yazırlar belə salam verənlərə, deyərdi ki, qiyamət günü bəlli olar, mən bu müqaviləni imzalamağımla, söz sazişini imzalamağımla mən səhv eləmişəm, yoxsa siz mənə belə salam verməklə siz səhv eləmişsiniz. Görün, nə qədər səbirlə, nə qədər təmkinlə. Adam, bəzən görsəm, biri bizə biraz kefsiz salam verəndə heç bir ağır söz deməyib. Ha? Bəlkə ola bilər adamın problemi var. Ola bilər bir yerə ağrıyır. Sən növbəti dəfə onu böyüdürsən və yaxud da qarşılaşanda sən ona salam verməyib keçir. Qardaş, nə olub? Keçən dəfə sən mənə biraz xoşuma gəlmədi, belə bitər salam verdin. Amma imama salam verəndə deyirlər, əssəlamu aleykə ya muzilləl müminin. Salam olsun möminləri xar eləyən, möminləri alçaldan kişiyə. İmam amma səbirlə bunu udardı və bilirdi ki, o anda İmam Hüseyn əleyhissalamın elmi imaməti ilə o atdığı addım, o töhfə nəticə, bəlkə də imamın o 10 illik sazişi İmam Hüseyn əleyhissalamın bu fəthinə mi, bu yoluna mı, bu uğuruna mı imza attı? Elmi imamətdə bizim dəxalətimiz olmaz, əsrardır, hikmətdir. O nöqtəyi nəzərdən bugünün özündə də elə bəzən bizim o dini camiyədə olan məsələlərə elə dini camiyədə olan o əzizlərimizin biraz ağrısı, münasibəti, baxışlarının, fikirlərinin Allah hər halda haqqımızda ən xeyirlisi nədirsə, barəmizdə ən xeyirlisi nədirsə onu etsin. Loğman-ı Həkimin oğluna tövsiyələrində var, deyərdi ki, oğlum, darvazanın ağzını bağlamaq olar, amma xalqın ağzını
bağlamaq olmaz. Hər neynəsən bir söz qoşan olacaq. Hər nə edirsən et, bir söz deyən tapılacaq. O məşhur məsəldir də bilirsiniz, at və ya uzun qulaq. Ata oğul bunu isbat eləmək üçün çıxırlar, söhbət eləyə-eləyə, hava isti, gəlib bir küncdən, bir yerdən, məhəllədən keçəndə, biraz kənarlaşandan sonra arxadan deyirlər, buna baxı, Allah atı minmək üçün yaradıb. Dədə bala, ata bala bunlar özləri gedir, heç biri ata da minmir. Bir şey də yadınızda saxlayın. Mən bu 39 illik həyat təcrübəmdə də bunun şahidi olmuşam. Əksər söz qoşan, söz becərən bekar və işsiz insanlardır. İnan, sənin işin ağır rejimdə ola, gecəni gözləyirsən ki, gecə gəlsin, gedib yatasan. Amma tində dalanda o boş bekar oturanlar, axı bir söhbət olmalıdır, bir mövzu olmalıdır, vaxt keçsin də. Yəni, iş yox, işinin adı elə söz qurama, dastan belə deyil də, bəstəməkdir, bu kimi şeylər. Deməli, arxadan eşidirlər ki, deyir, buna bax, dədə bala, ata bala özləri gedir, amma heç biri ata minmirlər. Deyir, oğlum, bunu yadında saxla. Biraz oradan kənarlaşandan sonra ata bala atın üstə tərkləşirlər. Özü arxada da oğlu bir toplumun yalından çox kiçikdir, amma dəfələrlə də deyilsə yeri var. Bir dəstənin yanından gəlib keçərkən salamlaşıb kənarlaşırlar. Bəzən də elə o söz danışan əksər insanların cəsarəti çatmır adamın üzünə söz deməyi. Dalda da danışır. Qabaqda heç doğma qardaş doğma qardaşını elə öpüb bağrına basmır. Sən elə sağından da öpür, solundan da bir bağrına axır bir ayrılmağa bir məqam yarar. Mənim yadımdadır. Bu qardaşlardan biri burdadır. Bir dəfə gəldi dedi ki, filan belə-belə danışdı, mən narahat oldum, cavab verdim. Dedim, heç vaxtı bizə görə kimsə desə, narahat olma, bu Allahın haqq-ədalət məhkəməsi var. Belə də ki, biz hər gün məsciddə olduq da, o da buradan keçir, elə görəndə sözü olsa, ola bilsin, bəlkə siz onu başa düşməmsiniz. Ya elə o cür deyibsə, yəqin həmin gündən bəri məni görməyib, elə gəlib mənim özümü görər, narahat olma, mən deyərəm, səhvim olubsa üzr istəyərəm, olmayıbsa anlaşılmamazlıq, barışarıq və s. Dedi, yox, mən dedim, israr elədi və s. Üstündən 2 gün, 3 gün keçmişdi, elə bu məhcidimizin həyətində həmin qardaş yolun kənarında, o söz deyən elə bil yolla keçəndə gördü bir salamlaşma, gəldi bir bağra basanda, bu 2 gün qabaq ki demişdi belə bir söz, gördüm bu qartalo şikarına şığıyan təki gəlir. Gəldi, çatdı, qardaşın olub, buna deyir ki, bəs 2 gün bundan qabaq sən belə-belə deyirdin, bəs indi bağrıya basırsan, deyirəm ki, belə də ola bilər insandır, həmin anda ola bilər hisslərinə hakim olmayıb. Bir sözlə, adətən əksər təcrübə bunu göstərir ki, insanlar o deyəcəyi sözü cəsarət edib üzə deyə bilmədikləri halda arxada, dalda da rahatlıqla və hətta özünə biraz da haqq qazandırıb meydanı biraz belə deyək də daha da canlandırması üçün deyir, lazımı gəlsə mən onu özünə də deyərəm. Üzünə də deyərəm, amma nə özünə deyə bilir, nə üzünə deyə bilir. Amma biraz da tərəfdə o abu havanı. O nöqtəyi nəzərdən Loğman həkim oğlu ilə atın üstə gedəndə arxadan deyirlər, buna bax, dilsiz, ağızsız heyvana ata bala necə əziyyət verirlər. Özü də orada minməmişdilər, deyirdilər, ağıl yox, ağıldan kəm. İndi burada deyirlər, zalimdir, sitəmkardır. Deyir, oğlum, bunu da yadında saxla. Biraz kənarlaşandan sonra özü atın üstə balaca uşağa lücamı, yüyəni verir ki, bir dəstə havada isti gəlib salam verib keçəndə arxadan deyirlər, bu nə qədər insafsız atadır, nə qədər qəddar atadır. Özü atın üstə balaca uşaq yerdə.
Deyir, oğlum, bunu da yadında saxla. Oradan kənarlaşıb yerini dəyişir, uşağı mindirir, özü atın yüyənindən tutur. Özü də yaşdır, uşaq da biraz yaşad zaman. Bir dəstəyə salam verib keçəndə onların sözü deyir, zəmanə dövrən necə dəyişib, uşaqlar ədəbsizləşib, qoca kişi yerindən gedir, uşaq atın belində. Yəni, oğluna deyir, oğlum, ikimiz minmədik, dedilər ağıldan kəmdir. Ata bala at qalıb piyada gedirlər. İkimiz mindik, dedilər zalım, sitəmkar, cəfakeşdilər, dilsiz, ağızsız heyvana əziyyət verirlər. Mən mindim, sən düşdün, dedilər bu insafsız atadır, uşağa əziyyət verir. Sən mindin, mən düşdüm, dedi ədəbsizdir, uşağa bax, ədəbə bax. Dedi oğlum, odur ki, darvazanın ağzını bağlamaq olar, bu xalqın ağzını bağlamaq olmaz. Neynəsən, bir qoşma qoşan olacaq, deyən olacaq. Ona görə, ali hədəflərə çatmaq üçün, ali məqsədləri əldə eləmək üçün əsla o deyilən sözlərə reaksiya verməməlisən və həzm edərək, böyük əzm göstərərək, səbirlə o yüksək uğra əl atmalısan, o imzanı atmalısan deyə. Məhz İmam Hüseyn əleyhissalamın yaru ənsarının da bu Kərbəla hadisəsində Mədini Münəvvərədə Məkki Müəzzəmiyə yola düşəndə, bu səfərə çıxanda öz doğmaları, Mədinə sakinləri çıxma, gedirsənsə az yaşlı uşaqları aparma deyə söylədilər. Bir sözlə, möhtərəm möminlər, əziz məscidimizin və bizi canlı vasitəsilə izləyən, səsimizi eşidən əzizlərimə deyəcəyim söz, bugünkü cümə xütbəsində məqsədimiz, qayəmiz dini olduğu kimi yaşamaq və İmam Hüseyn əleyhissalamın məclislərini də imamın bizdən elə razı qalacağı şəkildə, onun bizdən Əhl-i Beyt əleyhimussalamların istədiyi şəkildə keçirməyi bacarmalıyıq, üzərimizə düşən işləri də etməliyik. Çünki Peyğəmbər salavatullahın belə bir kəlamı var, bununla sözümü tamamlayıram. Həzrət buyurur ki, Qala Rasulullah sallallahu aleyhi və alihi və səlləm, İnnə li qatlil Hüseyn aleyhissalam hərarətən fi qulubil müminin lə tabradu ilə yomil qiyamə. Buyurur, övladım Hüseynin qətli ilə müminlərin qəlbində elə bir hərarət olar ki, o hərarət qiyamətə qədər sönməz. Biz zamanla danışacaq, çox uzaq yox, elə Sovetlər İttifaqında 70 illik nəinki əzadarlıq, məscidlərimizin bir çoxları ambarlara, bir çoxları fermalara və s. çevrildiyi halda belə, amma İmam Hüseyn əleyhissalamın əzadarlığı xalqımız tərəfindən, millətimiz tərəfindən keçirilib və bunun da bariz nümunəsi Əhl-i Beyt əleyhissalamların balalarının bizim müxtəlif dilbər guşələrimizdə olması bu ondan xəbər verir ki, bu xalq, bu millət Əhl-i Beyt sevər olub və Əhl-i Beytə həmişə qapısı açıq olub və Əhl-i Beyt məhəbbəti ilə ürəkləri döyünən olub. Allah xalqımızdan, millətimizdən, ölkəmizdən bu Əhl-i Beyt əleyhimussalamların sevgi məhəbbətini almasın. Amin. İlahi Pərvərdigara, etdiyimiz duaları qəbul etkinən. Amin. İlahi, qəlbimizin dərinliyində olan hacətləri rəva ilə. Amin. Dini İslama qüvvət ver. Amin. Dinin düşmənlərini məhvinabud elə. Amin. Allah, cavanlarımızı cavanani Əli Əkbərə bağışla. Amin. Analarımızı, nənələrimizi xanım Zəhra salamullah əleyhaya bağışla. Amin. Allah, körpə qız övladlarımızı xanım Rüqəyyəyə, Səkiniyə, Ümmü Gülsümə bağışla. Amin. Allah, övladı olmayanlara Əli Əsxər, Əli Əkbər ehtiramına gözəl pay verməklə onları sevindir cənəm. Amin. Allah, sənə and veririk öz izzətinə, cəlalına,
izzətimizi, cəlalımızı, hörmətimizi əlimizdən alma günən. Allah bu zəfərimizi, bu qələbəmizi daimi əbədi etkinən. Şəhidlərimizə rəhmət elə. Şəhidlərimizi şəhidlər sərvəri İmam Hüseyn əleyhissalamdan ayrı salma günən. Allah qazilərimizə acil şifa ver günən. Rəşadətli ordumuzu, müsəlləh əsgərlərimizi Allah ağla gələr gəlməz xəta bəlalardan amanda saxla günən. Allah qəlbimizdə elə hacətlər var sənə söyləməyə nə rəva. İnnəkə tə'ləmə mə təqfəssudur, sən o varlıqsan ki, Qur'an-ı Kərimdə qeyd etdiyin kimi qəlblərdən, keçənlərdən acahsan. Allah, qəlbimizdə olan o hacətlər ki var, nə atıya deyə bildik, nə aniyə deyə bildik, nə ailə ilə, övladla, dostla bölüşüb paylaşa bilmirik. Allah, o sıxıntılarımızın həllində bizə yardımcı ol günən. Allah zəmanı imamımızın zuhurunda təcil et günən. Allah ağamız imami zamanın sadiq dostlarından, sirdaşlarından olmağı bizlərə nəsib et günən. Etdiyimiz duaların qəbuluna, Peyğəmbər və pak əhl-i beytinə üç ucalı Muhammədi sələvası kirlər.